3 kat dünya ve Avropa çempiyonu, 4 kat Rusya çempiyonu, Muay Thai ve K1 idman növü üzrə dəfələrlə dünya birinciliyinin qalibi olan Xəyal Caniyev ölkəmizə gəlib. Həm yerlimiz Heydər Əliyev adına Beynəlxalq Havalimanında onu qarşılayan jurnalistlərin suallarını cavablandırıb. Mən vətəndən uzaq da olsam, ürəyim həmişə vətənləndir. Mən hər döyüşümdə, bütün döyüşlərimdə və axırıncı döyüşümdə həmişə qələbələrimi bizim şəhidlərə həsr edirəm. Allah onları rəhmət eləsin, Allah qəzlərimizə can sağlığı versin. İnşallah həmişə kimi bayrağımızı uzaldacağım, uzaldacağım və hər qələbəmi də şəhidlərimizə həsr edəcəm inşallah. Bir ayın ərzində mən 2 dənə döyüş keçirdim. 2 həftə inşallah indi istirahət eləyəcək. Qabaqda sentyabrın axırı oktyabrda döyüşüm olmalıdır. Qeyd edək ki, Xəyal Caniyev dünyanın ən güclü döyüşçülərindən sayılır. Peşəkar karyerası ərzində 50 görüşdə qüvvəsini sınayan həm yerlimiz bunlardan 46-sında qələbə qazanıb. İdmançımızın son uğuru isə iyulun 17-ci Rusiyada keçirilən Firefight turnirində qeydə alınıb. O, yarışda dəfələrlə dünya çempionu olan Artyom Paşporini məğlub edib.